Hamı bilir ki, heç bir cinayət törətməyib. Sadəcə Azərbaycan hökumətini tənqid etdiyi üçün şərlənib. Və bugün Azərbaycan hakimiyyəti qisasçılığını bütün dünyaya nümayiş etdirir. Bəxtiyar Hacıyevdən qisas alırlar. Və bugünkü qərar da qəddarlığın, acımasızlığın, anti-insanlığın pikidir. Bugün artıq onun haqqında heç olmasa bir son şansıdır ki, ev dustaqlığı qərarı çıxarılsın və bu haqsızlıq, bu zülüm bitsin. Azərbaycan bütün dünyanın gündəmində növbəti dəfə qəddar insan haqlarını pozan repressiv dövlət kimi gəlməsin. Amma çox təəssüf ki, Azərbaycanı idarə edənlərin hikkəsi dövlət ağlına və dövlət marağına qalib gəldi. Bugünkü qərarı yalnız bu cür qiymətləndirmək olar. Bu qərar bir mənalı şəkildə Azərbaycanın dövlət maraqlarına ziddir. Konkret olaraq bir şəxsin burada məhv edilməsindən gedir. Həm də ölkənin bütövlükdə yaşanmaz hala gətirilməsindən söhbət gedir. Bəxtiyar Hacıyev bütün dünyanın tanıdığı, dünyanın hər bir yerində öz şəxsi həyatını yüksək səviyyədə qura biləcək bir istedadlı insandır. O, Azərbaycana xidmət etmək üçün qaldı vətəndə. Hər cür seçimləri ola-ola vətəndə qalıb, vətəndaşlara xidmət eləməyə çalışdı. Və bugün onu bu şəkildə gözümüzün qabağında məhv edirlər. Və çox təəssüf ki, bu gündə biz görürük ki, demək olar ki, Bəxtiyar Hacıyevi də eyni adamlar müdafiə edir. Mən buradan vətəndaşlarımıza səslənirəm. Bəxtiyar Hacıyev məhz Azərbaycanın sıravi vətəndaşlarına xidmət etməkdən ötürü bu yolu seçib. Onu müdafiə etməmək üçün, onun lehinə səsinizi qaldırmamaq üçün heç bir səbəb yoxdur. Heç bir argument yoxdur. Nəyə görə bugün yüz minlərlə azərbaycanlı biganə, susqunluqla müşahidə eləməlidir bütün bu haqsızlığı? Məyər bu şəkildə repressiyalarla məhv edilən Azərbaycan vətəndaşları, Azərbaycan xalqının ən seçilmiş övladları deyil, məyər bu insanların məhv edilməsi bütövlükdə ölkənin insan resursunun inkişaf perspektivinin məhv edilməsi deyil, məyər rəqiblər, beynəlxalq aləmdəki rəqiblər Azərbaycanın bu repressiv mahiyyətindən dövlət maraqlarımıza qarşı istifadə etməyəcəklər, biz görmürükmü ki, bu gündə öz torpaqlarımızın üzərində suverenliyimizi təmin etməkdən ötürü Azərbaycan konstitusiyasının bu ölkənin vətəndaşlarına necə bir azadlıq, necə bir hüquq verdiyini nümayiş etdirməli olduğumuz bir vəziyyətdə bugün öz vətəndaşlarına divan tutan hakimiyyət Azərbaycana dünyada dost qazandıra bilməz, Azərbaycanı yalnız səkiləyə bilər. Yeni bir orijinal yolu getmir İlham Əliyev. Bu yolla başqaları da gedib və bu yol repressiya yolu, təcrid yoludur, xalqla düşmənçilik yoludur, bu yolda heç bir qazanc yoxdur. Azərbaycan xalqı bu münasibəti qəbul etməyəcək, unutmayacaq. Bəli, bu günlər adekvat reaksiya göstərə bilmir. Sevinin, ey repressiya alətləri olanlar, vintlər. Azərbaycan xalqını o vəziyyətə qoymuşsunuz ki, bu gün reaksiya adekvat deyil. Amma xalqımızın yaddaşı yerindədir. Bir yerə yazır bunların hamısını. Mütləq elə bir imkan yaranacaq ki, bu gün elədiklərinizin hamısının hesabını bu xalqın qarşısında verməli olacaqsınız.